Ağstafa rayonunda yol qəzası baş verib. Yüksək sürətli idarə olunan minik maşını yoldan çıxaraq dərəyə yuvarlanıb. Hadisə Bakı-Qazax-Gürcüstan avtomagistralının 460-cı kilometrliyində rayonun Qırılı kəndinin ərazisində qeydə alınıb. Gömrük postunda xidmətdən çıxıb evinə yollanan Kürdəmir rayon sakini Xəyyam Əmraslanov idarə etdiyi Ford markalı minik avtomobili ilə qəzaya uğrayıb. Qəza zamanı avtomobil yol kənarında 4 ağacı qıraraq aşıb. Sürücü Xəyyam Əmraslanov müxtəlif bədən xəsarətləri alıb. Qəza nəticəsində avtomobilin yük yerində olan çox sayda spirtli içki, eyni zamanda Gürcüstan istehsalı olan limonadlar qırılaraq sıradan çıxıb. Qırılmamış spirtli içkilər əraziyə gələn digər gömrük işçiləri tərəfindən götürülüb. Avtomobil tam olaraq yararsız vəziyyətə düşüb. Faktla bağlı Baş Dövlət Yol Polisində araşdırma aparılır.